Salam Şuşa, salam əskər, salam Ali Baş Komandan. Şuşa, sən Qarabağın köksündə çarpan ürəksən, biz sənin köksündə kiçicik bir zərrə. Biz köksündəki bu kiçik zərrələrinlə huzuruna gəlmişik. Əskərin gəldi ki, səni bağrına bassın. Gəlib ki, sənə sahib çıxsın. Gəlib ki, canından çox sevdikləri bayrağı və Şuşanı qovuşdursun. Adına, özünə vətən deyib gəlmişik. Çölünə, düzünə vətən deyib gəlmişik. Əskər, Cabbarın xanın göz yaşını silən əskərim. Artıq Şuşa qan ağlamır, İsa bulağından qan fışqırmır, Pənah xanı qəzəbindən tir-tir əsmir, Vagifin qəbri od tutub yanmır və bugündən Natavan artıq ah çəkmir. Sən ora ayaq bastığın o andan, Şuşanın dağlarından da o ah çəkildi. Cıdır düzündəki xarı bülbülün daha gözündə yaş, üzündə qəm görməyəcəyik biz. İllərdir ki, qanadı sınmış, didərgin salınan bülbülü və üzeyri daha kimsə sustura bilməyəcək. Və bütün bunlar üçün sağ ol. Əskər, Ali Başkomandanım, tarix yazan sərkərdəmiz, Azərbaycan xalqının fatihi, qalib lideri. Bugünkü Şuşa boyda, Şuşa adlı sevincimiz, göz yaşlarımız üçün sağ olun, var olun və buradan sizə yaşayın. İlham Heydəroğlu Əliyev deyirik. Hər bir vətən iştirakçısına da salam olsun. Ölkənin birinci studiyasındasınız. Sizinlə mənəm illərdir bu günü gözləyən informasiya müharibəsinin iştirakçısı Lalə Azərtaş.